Azərbaycanın əməkdar artisti Röya Ayxan stop verilişinin qonağı olub. Baku WSM məlumatına görə, ifaçı Nail Naiboğlunun suallarını cavablandırarkən çox səmimi olub. Əməkdar artistin cavablarını ixtisarla təqdim edirik. Bunlar yatıbları 2007-ci ildə mənə aid veriliş də hazırlamışdılar. Zato ərə getdim. Məni alan oğlan məgər baxçadan uşaq almışdı? Bilmirdi kim alır. Bunlar yatıb, yaşıdları da ölüb, gedib soruşa bilmirsən. Valla, ayıbdır. Mən kiməsə stop qoymamışam, amma gərək bəzilərinə stop qoyum. Fikirləşirəm ki, bəzi məqamlarda vaxtında stop qoyasan. Stop verməyəndə olmur, başına çıxırlar. Məni tanımadan müzakirə edənlərə, hələ də məni balaca bilənlərə stop qoymaq istəyirəm. Radionu saxta adamlar, yarmışdar adamlar, müğənnilərin şüştürakları, əlaltıları ələ alıb. Bir disk buraxırsan, içində ancaq birini buraxırlar, digər mahnılar hədər olur. 2005-2006-cı illərdə çox səhvlər etdim. İnsan öz səhvləri üzərində öyrənir. Artıq o səhvləri etmərəm. Bəstəkarlar mənə musiqi təqdim edəndə dinləyən kimi bilirəm o mahnını kim oxuya bilər. Bir mahnı vardı, mən onu ancaq Aygün bəylərə yaraşdırdım. İnsan ucaldıqca tənhalaşır. İndi mənə çox çətindir həyatıma kimisə buraxmaq. Əməkdar artist son zamanlar xalq artisti Flora Kərimova ilə yaşından qalma qaldan da danışıb. Mənə elə gəlir ki, köhnələr çox baxıldılar. İlhamə Quliyeva ilə bir söhbətimiz olmuşdu. O vaxt Flora Kərimova tez-tez mənə zəng vururdu, yanına çağırırdı. Səy vaxtlarım idi, mən nə bilim? Nə bilim valla, Allah uzun ömür verib, ağlı əlimdən alacaqsa, mənə qısa ömür versin, ağıllı çıxıb gedim bu dünyadan. Mən ağıllı qadınım, başlayan deyiləm. İndiyə kimi siz bu qazanı parikinizi dəyişə bilmirsiniz. İndiyə kimi bir dənə marka tanımırsınız. İndiyə kimi biz sizin üçün xahiş edirik. Sizin üçün paltarlar gətirirlər. Sənsən ağıllı yoxsa mən? Sənsən hörmətli yoxsa mən?